Salam değerli dostlar. Bugün online buraxılış imtahanı olarak birinci sınavını artık sizlere vermişdi. Ben ilk 10 sualı, qrammatikanın 10 sualını sizinle paylaşacağım. Eğer baxış sayı çox gələrsə, mətn suallarının da izahını verəcəyəm. Konkretlə başlayaq. Deməli, birinci sualda deyir ki, hansı sözün yazılışında 2 səhvə yol verilmişdir. Fikir verirsinizsə 2 səhv deyir. Baxın, səbirli necə yazılır? Səbirli. Deməli, burada fikir verin, səbirli yazılıb. Necə olur? Səbirli di. Düzdür? Burada səbir, deməli, belə deyək də, səbirli di. Aha, indi baxırıq, deməli, burada deyir ki, 2 səhvə yol verilib, düzdürmü? Fikir verin, səbir, deməli, bunun tələffüz yazılışı necə olmalıydı əslində? Bu belə olmalı deyildi də, düzdürmü? Belə verməliydi əslində bizə. Yazış belə olmalıdır. Səbirli. Fikir verin, deməli bir i yazıb, bir də r yazıb, r-nın bir yazıb. 2 yazış fərq oldu, düzdür? Ona görə mən birinci sualı, yəni birincini yanlış götürdüm. İmtahandasınız, nə etməlisiniz? Bir olanları silirsiniz, gedir. İkinci suala baxaq. Turistlər. İkinci sual düzgün yazılıb. Çünki turistlər bu cür yazılır. Turistlər. Düzgün yazılıb. Deməli 2 düzgündür. 2 düzgündür, getdi, qaldı 1, 4, 5. Baxın, anlayaq necə yazılmalıdır? Anlayaq. Baxın, bu formada yazılmalıydı. 4 də yanlışdır. 2 cür yazılışı fərq var. Və yaxud da, baxın indi, bu sözdə maraqlıdır. Hökumətpərəstlər yox, necə olmalıydı uşaqlar? Baxın, deməli, hökumətpərəstlər. Yəni, burada u olmalıydı. Burada pərəst yox, tələffüz olmasını verib bizə pərəst olmalıydı. Deməli, bu da yanlışdır. Fikir verin, 4 də yanlış idi, 5 də yanlış idi. Bizdə də 1, 4, 5 çıxdı. Klassifiyə tamamlayın. Aslı tərəfi hal şəkilçisi olan söz birləşmə. Məsələn, dağdan inmək. Aslı tərəfi deyən kimi fikir verin. Baxın, yola baxanda götürərəm. Yola baxanda. Fikir verin, yönlü yal çəkicidir. Qarabağın gözəlliyi, yiyəli yalı çəkici. Bizim vətən ən maraqlısı. Axı, biz demişik ki, deməli bizimdir. Burada bizim vətən deyəndə, yəni bizim vətənimizdə belə deyək. Bu artıq burada bizim yiyəli hal şəkilçidir, mənsubiyyət deyil. Yəni biz olsa belə burada yiyəli yalın şəkilçidir bizim vətən. 4, 5, 6. O da oldu E bəndi. Niyə 1, 2 yox? Ürəyi getmək. Deməli uşaqlar, bilin ki, burada bizdən dağdan enmək söz birləşməsi olanda sərbəst söz birləşməsi götürürük. Fikir verin, hərbi xidmətdə. Bu isim deyil zaten, hərbi xidmətdə. Hansı xidmətdə? Hərbi xidmətdə. Bu, belə deyək də, sifətdir, düzdür. Bizə deyir, fikir verin, hərbi xidmətdə. Burada hərbi yiyəli hal, təsir hal deyil axı. Hal deyil ümumiyyətlə. Bu sifətdir, isimdən sifət düzəldib. Hərbi, hansı hərbi? Getdi. Ürəyə getməklə də ki, həvəsdən düşmək deyirsək, ikisi də hal şəkilçidir. Lakin nədir? Onlar sabit söz birləşmələrdir. Biz isə sərbəst söz axtarırıq. Ona görə burada sərbəst olduğunuzu yola baxanda yönlü hal, Qarabağın gözəlliyi, yiyəli hal, bizim də yenə yiyəli hal deyətdən çıxarmayın orada. Çünki üçüncü növbəmənə gələcəkdə bizim vətənimiz. Birinci tərəfi yiyəli hal, ikinci tərəfi mənsubiyyət. Növbəti suala baxıram. Biri şəxsi cümlə olsa da tərkibində hərəkətin subyektini bildirən ifadə var. Şəxsi cümləyə xəbəri üçüncü şəxsdə olurdu və mübtədası olmurdu. Muğam ifa edəndə artıq konsertin sonu idi. İndi konsertin sonu idi. Fikir verin, burada idi, xəbər olanda necə olacaq? Konsertin sonu idi. Bir götürəcəm. Səbəb desəz. Çünki konsertin sonu üçüncü növdür. İdiyə birləşəndə bütöv olmalıdır. Konsertin sonu idi. Nə vaxt muğam ifadə edəndə, deməli, nə vaxt konsertin sonu idi? Muğam ifadə edəndə şəxsi cümlədir. Amma bir şey var uşaqlar. Burada subyekt yoxdur. Yəni subyekti bildirən bir ifadə olsun. Deməli, bu yanlışdır. Sonra baxıram. Avtobusda gedəndə sanki qoluma toxunuldu. Deməli, toxunuldu. Nəyə? Qoluma. Nə vaxt? Avtobusdan gedəndə. Amma fikir verin, burada
üzrlü sayın biraz öskürürəm. Deməli, fikir verin, bizə deyir ki, subyekti bildirən ifadə olsun. Axı burada subyekti bildirən ifadə yoxdur axı. Yəni bir dəqiqə qayıdaq əvvələ. Hanı burada sualımız bizdə? Aha, subyekti bildirən ifadə olsun. Aha, burada subyekt var? Yox, subyekt iş görəndir. Burada ancaq qolma toxunuldu, məchulu bilinmir nədir. Getdi. Üçüncü suala baxıram. Yəni C variantında Azərbaycan bayrağı 28 ildən sonra Şuşada ilk dəfə dalğalananda payız fəsli idi. Deməli, payız fəsli idi. Baxın, inşallah yenə deyirəm, burada idi əvvəl birləşməlidir. Və payız fəsli də fikir verin ikinci növdə, düzdürmü? Payız fəsli bitişənməli idi. Ona görə payız fəslini götürdüm. Payız fəsli idi. Nə vaxt Azərbaycan bayrağı 28 ildən sonra Şuşadan dalğalananda feili bağlama tərkibi sözü. Fikir verin, subyekt oldu. Şəxsizdir, bəli, amma subyekti də var. Azərbaycan bayrağı subyektdir burada. Yəni dalğalanıb, öz iş görüb belə deyək də, subyektdir. Götürdük deməli, cavabımız oldu C bəndi. D bəndində 2-ci Qarabağ müharibəsi qələbəmizlə başa çatanda xalqımızın rəğbət bəsləyənlər ürəkdən sevindilər. Sevindilər. Necə? Ürəkdən. Kimlər sevindi? Qələbəmizə başa çatanda xalqımıza rəğbət bəsləyənlər, deməli, rəğbət bəsləyənlər kimlər? Rəğbət bəsləyənlər. Götürməyəsiniz. Çünki mübtədadır. Burada şəxslidir artıq. Ona görə D bəndində getdi. Y bəndində isə oyunda fəallıq göstərən daha çox bizim komandanın oyuncuları idi. Yenə baxın, komandanın oyuncuları 3-cü növdə idiyə birləşəcək. Komandanın oyuncuları idi. Kim komandanın oyuncuları idi? Oyunda fəallıq göstərənlər mübtədası var. Bu da nədir? Şəxslidir, müəyyəndir yəni. Baxın, D-də də həmçinin şəxsliyə getdi. A-na B-də düzdür, şəxsiz idi, amma subyekt yox idi. Qaldı C bəndi. Çox maraqlı sual idi. Eylər Venn diaqramında fikirlərinizi müəyyən edin deyir. Baxaq. Tolerantlıq könül cömərtliyidir, fədakarlıq isə cömərtliyin özü. Deməli, döyüşmək başqadırsa, qalib gəlmək də başqadır. İndi baxaq. Deyir ki, uşağa tərcümdə feili birləşmədən istifadə olunur birinci sualda. Deməli, bu deyir buna aid olsun. Fikir verin, burada bu verib, burada isə 3 bucaq verib. Yəni, baxın, buna bir də 3 bucağa aiddir. Yəni, deyir ki, kvadratda feili birləşmə ifadə olunsun. Var feili birləşmə. Tolerantlı könül cömərtlidir, fədakarlıq cömərtliyin özü. Feili birləşmə nə idi? Feili bağlama olsun, feili bağlama tərkibi olsun, məsdər tərkibi olsun, feili sifət tərkibi olsun. Yoxdur. Biri sildim. Təkrar edirəm, imtahandasınız. Bir olan variantları silirəm. Bərabər hüquqlu cümlələrdən ibarətdir, kvadrat. Bəli, bərabər hüquqlu nə idi? Tabesiz. Tolerantlıq könül cömərtliyidir, fədakarlıq isə cömərtliyin özü. Burada artıq nədir? Bərabər hüquqludur, tabesizdir. Deməli, 2 götürməliyəm mütləq. 2-ni zaten götürmüşəm. Hər komponenti deyir mübtəda xəbər olsun. Hər komponenti. 3-cü, yəni ikisində də. Baxın, 3 ortadır. Yəni burada verib, bir də burada verib. Ortaya salıb 3, yəni hər ikisində olsun. Tolerantlıq könül cömərtliyidir. Könül cömərtliyidir nə? Tolerantlıq. Fədakarlıq isə cömərtliyin özü. Deməli, fədakarlıq isə cömərtliyin deməli, özü. Aha, cömərtliyin özüdür. Yəni, burada ixtisar olunur. Aha, bax, maraqlı sualı bu da. Fədakarlıq, baxın, tolerantlıq cömərtliyidir. Fədakarlıq isə cömərtliyin nə idi? Özüdür. Sadəcə burada bir ixtisar olunur. Baxın, biz demişik, həmcins sözlərdə ixtisar olma var. Cömərtliyin özüdür. Nə cömərtliyin özüdür? Fədakarlıq. Götürdüm deməli, mübtəda xəbər. Döyüşmək başqadırsa nə döyüşmək? Qalib gəlmək də başqadır. Başqadır. Deməli, nə başqadır? Qalib gəlmək, məsdər tərkibi. Gördünüz, hər birinə mübtəda xəbər oldu. Deməli, hər komponentə mübtəda xəbər 3 də düzgündür. 3 düzgün, 2, 3, 4-dən 5-ə baxın deyil. 5-də deyir ki, mübtədası ismi birləşmənin ifadə olunsun, amma 5 nəyə aiddir? 3 bucağa. Yəni, indi bunu siləyim. 3 bucaq hansıdır? Baxın, bu. Döyüşmək başqadırsa, baxın, başqadırsa nə döyüşmək? Neylə təhsil olunur? Məsdərlə. Deməli, 5-də yanlışdır. 5-də sildim, qaldı 2, 3, 4. Amanim kim ola bilməz? Uşaqlar, nə demişdik? Baxın, gəlin ismi. Gəlin ismi 2 mənada işlənə bilər. Daha doğrusu, gəlin 2 mənada işlənə bilər. Biri, 2 mənada gəlin yazıram. Deməli, biri gəlin mənasını, yəni, belə deyilən, nişanlı xanım, yəni insanın həyat yoldaşı gəlin, düzdür? Burada sona düşür. Bir də var ki, tez bura gəlin. Artıq burada əvvələ düşdü vurğu. Vurğusu fərqləndi. Deməli, vurğu fərqlənən olana isim amonim ola bilməz. Deməli, biri götürəcəm. Bizə deyir amonim olmasın da. 4, 5 götürməyəcəm. Səbəb desəz, əsir. Axı, mən demişəm ki, əsir sözü 2 köklü ola bilər. Baxın, biri var ki, deyirəm ki,
ağac əsir. Ağac əsirdə sözün kökü nədir? Əsib ki, əsir olub. Yəni ağac birinci əsir olub. Bir də var deyir ki, əskər əsir düşdü. Əsir düşdü. Burada əsdən əsir yaranmaz ki, əsir pramordur. Kökünə görə fərqlənirsə anonim deyil, yaddan çıxarmayın. 4-5 cavab oldu B variantı. Fikir verin, burada bizdə həmçinin deyir ki, əsir feili və əsir ismi. Bəli. Yəni əsir insan mənasında onda əsir isimdir. Bir dəfə ağac əsir feildir. Yəni ki, aydındır. İndi üzərində rəqəm yazılmış hansı saytlər hər baxımdan eyni sayt bölgüsünə aiddir? Mənafeləri. Biz 4'ü üst başa götüreceğiz çünkü bakın M, E, N, A, F, E, L, E, R, I düzdür. Şimdi bunun rengini değiştireceğim. Burada 1 verip burada 4 verip. Eyni sayt bölgüsüdür, bəli. Bir də 1, 4 hansıdır? Bu getdi, bu getdi. Uşaqlar, burada variant düşməyib. İndi niyə? Sizə baxın. Bax, eyni sayt bölgüsü deyəndə E ilə E heç. Bir də A ola bilməz, çünki A qalındır zaten. 2 mütləq olsa getdi. Bir də E səbəb. Baxın, E zaten bilir ki, eynidir. Bir də burada E-ni götürməyimin səbəbi odur ki, E də hamısı fikir verin, həm incədir, həm dodaqlanmayandır, həm də açıqdır. Amma açıqda i yoxdur. Açıq saytlar hansılardır? A, O, E, E, Ö. Gördünüz, açıq deyil. Deməli, bu götürməyəcəm. Cavab oldu 1, 3, 4. Aydındır. Yəni, burada i-ni götürməməmək səbəbi i incə ola bilər. Dodaqlanmayan ola bilər, amma açıq deyil. Amma E də həm incədir, həm də dodaqlanmayan, həm də açıqdır. Növbəti sual. Altına xətt çəkmiş ifadənin uyğunluğu müəyyən edin. Bizdə dünyanın ən sülsevər xalqının birində artıq obyektiv qiymət verilməyib. Deməli, bizə dünyanın ən... Bu nədir uşaqlar? Tez rahat həmin dəqiqə görürsünüz. Nədir? Özündən əvvəlki cümlə özünü aydınlaşdırır, bəli. Yəni bizə, mən nə bilim biz kimiyik, amma deyir ki, dünyanın ən sülsevər xalqına. Sonra nə deyir? Söz birləşməsində ifadə olunub. Söz birləşməsi ifadə olunub. İfadə olunub uşaqlar. Baxın, dünyanın ən sülsevər xalqı. Dünyanın ən sülsevər xalqı 3-cü növdə. Deməli, E də var. İmtahandasınız. Bir AE. Digər variantları müqayisə edin. 2-yə C-dir. 2-yə C-dir. Görə 2 dənədir. 2-də hamımız Azərbaycanlılar, Anadolu türkləri, Pakistan vətəndaşları hər birində nədir? Həmcins mübtədalar eyni vəzifədədir. Bəli, həmcinslər özü eyni vəzifədədirlər. Deməli, 1-ə dedimdə A-dır, E-dir, 2-yə C-dir. Sonra eyni rolda cümlədə yerini dəyişilə bilər. Eyni rolda cümlədə yerini dəyişilir. Hamımız Azərbaycan olmasın, birinci Anadolu türkləri, sonra Azərbaycan, Pakistan. Fikir verin, hər biri eynidir. Amma söz birləşməsindən ifadə olunub, bu bayaqlar götürdük onsuz. Burada mən həmin dəqiqə gördünüz elə cavabınızı. Sonra nöqtələrin yenədir, hansı atılsa qrammatik xəta baş verməz. Uşaqlar, bir çox, bir sıra saylarından sonra necə isim gəlməlidir? Bir çox, bir də bir sıra. Bilənlər bildi artıq. Cəmi isim gəlməlidir, bəli. Amma burada bina təkdir. Bir çox, bir sıra deyək, baş verməz. Qrammatik səhv baş verməz. Axı, bunlar qoysa səhv olacaq, çünki cəm isim olmalıydı. Binalar olmalıydı. 1-5-i silirəm. 5-5-1-1 Y bəndi. Köməkçi nitq hissəsidir, lakin təklikdə cümlə formalaşdıra bilər. Bəli ola bilər. Yəni, deyir ki, dərsi oxumusan, bəli. Dərsi oxumusan, əlbəttə. Dərsi oxumusan, sözsüz. Amma aid və ötürü gərək sözə birləşsin. Axı, qoşmalar deyirik, qoşulduğu sözlər birlikdə cümləsi olur. Yəni, cümlə formalaşdırır. Düzdür ki, deyirsiniz, axı, aid. Aid nə idi? Aidi silədəndir. Bəli, ədatdır. Əlbəttə, modal sözdür. Bir də sözsüz modal sözdür. Axı, deyirsiniz, indi bunlarda cümləsi olmur. Bizə deyir, cümlə formalaşdırsın. Qoşma. Birləşəndən sonra cümlə yaradır. Aidlə ötürü qoşmadır. Cavab oldu 2-4. 2-4. Formalaşdıra bilər deyir. Aidlə ötürü bir formalaşdıra bilir. Cavab oldu 1-3-5. 1-3-5-dəki cavab D bəndi. Sonuncu sual. Həm vasitəsi nitqli cümlədə, həm müxtəlif quruluşlu cümlənin tərkibində, həm də modal sözdə, həm də müraciət bildirən ifadələrdə bağlı işlənən durğu işarəsi. Uşaqlar, vasitəsiz nitq deyən kimi nəyinə də tutulacaq?
Unutmayın, bunu keçirik də biz mətn vasitəsini ixtiyar kimi 11-ci sinif dərsidir bu. 10-cu sinifin hə. 10-cu sinifdə axı demirik ki, dırnaq olmalıdır mütləq vasitəsini ixtiyar cavab oldu deməlidir. Həm də modal sözdür, sonra deməli müraciət bildirir, deyir ifadələr bağlı işlərin durğu şəxsi müraciətdir. Vasitəsi nitqdir, dırnaqdır. Heç bilmirsiniz bunları. Həmin dəqiqə vasitəsi nitq deyirsinizsə dırnaqdır. Belə əziz dostlar, əgər bəyəndinizsə abunə olun. Kanalın deməli yorum bölgəsinə, yəni yorum bölməsinə yazın. Bəyəndiniz, bəyənmədiniz, nəyi bəyənmədiniz? Yorum, like, bəyənmə və abunə sayını artırsaz, paylaşsaz, mən də buraxılış imtahanı olaraq davam edəcəyəm. Mətnlərimizdə bunların hər biri 9-cu sinifləri olsun. Bəyənin, yorum yazın, sağ olun, özünüzdən müğayət olun.